İyulun 7-sində Sosial Tədqiqatlar Mərkəzində tikinti sektoru subyektləri arasında vahid müqavilə formasının tətbiq zərurəti, tənzimlənməyən münasibətlərin sektorda yaratdığı problemlər və onların həlli yolları mövzusunda konferans keçirilib. Konferansı Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin və Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Zahid Oruc açaraq bildirib ki, korrupsiyaya qarşı mübarizə üzrə 2022-2026-cı il Milli Fəaliyyət Planında tikilməkdə olan və ya tikilmiş və istismara qəbul edilməmiş çox mənzilli binalarda mənzillərə dair verilmiş hüquq müəyyən edici sənədlərin vahid informasiya bazasının yaradılması, bu istiqamətdə daşınmaz əmlakın təminat qeydinin aparılması mexanizmlərinin təkmilləşdirilməsi vəzifəsi müəyyən olunub. Zahid Oruc qeyd edib ki, Sosial Tədqiqatlar Mərkəzi Milli Fəaliyyət Planının 4-cü prioritet istiqaməti, dövlət xidmətlərinin və idarə etmə mexanizmlərinin təkmilləşdirilməsi sahəsində tədbirlərin monitoringinə və ictimai rəyin öyrənilməsinə birbaşa məsuliyyət daşıyır. Bu qurum hüquqi və fiziki şəxslərin tikinti ilə bağlı aldıqları xidmətlərin keyfiyyət səviyyəsini, həmçinin hüquqi və fiziki şəxslərin bu xidmətlərdən məmnunluq göstəricilərini öyrənməyə çalışır. Zahid Oruc vurğulayıb ki, daşınmaz əmlakın qeydiyyatı problemi Prezident İlham Əliyevin daim diqqət mərkəzində olub, ötən il ölkə ərazisində 49 min evin 94 min mənzilin mülkiyyət hüququ təsdiqlənib. Konfransda çıxış edən İqtisadiyyat Nazirliyi yanında Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyəti Sədrinin birinci müavini Natiq Həsənov bugün ölkədə kiçik və orta biznesin yaratdığı əlavə dəyərdə tikinti sektorunun üçüncü yeri tutduğunu bildirib. Hazırda tikinti sektoru ölkədə məşğulluq yaradan üçüncü ən çox sahə kimi xarakterizə olunur. Kiçik və orta biznesində bu sahədə xüsusi çəkisi var. Ötən ilin göstəricilərinə görə 15 minə yaxın KOP subyekti bu sektorda fəaliyyət göstərib. Son 5 il ərzində tikinti sektoru KOP subyektlərinin dayanıqlı fəaliyyət göstərdiyi ikinci sahə olur. Mediasiya Şurasının İdarə Heyətinin sədri Nadir Adilov, Azərbaycan Tikinti İstehlakçıları Assosiasiyası İdarə Heyətinin sədri Ramiz İsayev, Fövqəladə Hallar Nazirliyinin Tikintidə Təhlükəsizliyə Nəzarət Dövlət Agentliyinin rəis müavini Elxan Əsədov ölkəmizdə tikinti sektorunun inkişafı, bu sahədə vahid standartların formalaşdırılması ilə bağlı görülən işlərdən, həyata keçirilən geniş miqyaslı islahatlardan danışdılar. Konfransda Milli Məclisin deputatları Qüdrət Həsənquliyev, Naqif Həmzəyev, Jalə Əhməd və digərləri çıxış edərək tikinti sektorunda qarşıya çıxan problemlərdən söhbət açıblar. Sonda tədbir iştirakçılarının aktual mövzularla bağlı sualları cavablandırılıb. Cavid Əkbərov, Araz Vəlili, 2 Sahil TV.